Mən səhərdən səsi bağlı tutmuşam yayına. Amatörlük eləmə. Amatör. Neyniyim? Bir dənə moderator yoxdur, desin ki, səs bağlıdır. Nə yerə yoxdur bizim. Qəzi, Ayza. işini tez qurtarmamışsan. Bəli. Amma keyf alıram bu dəqiqə. Elə bil Mənə bax, sənə deyəndə, Kəlbəcərdə çöllükdəyəm. Sənə deyəndə traktor Kəlbəcərdə çöllükdə olmaqdan keyf Qəzi, alırsan. B-yə bas. Bastım. Əsas Q-ya bas, Q-ya, Q-ya. Bastım. So, Mibizəri traktor qaldır deyir. Yox, Q-ya bassın. Ayırdın aparatı. Mibizə V-yə basıb ayırıram aparatı. Hə. Sür çıx ged bu traktorun dəyişir, bu biraz sürətlidir. Çıxım gedim. Oyunda zeytin falan da var ki, üzüm zeytin. Allah xiyar, o axı kim buraxdı? Romorku deyəm ilə necə buraxırıq olar? Q, Q. Sür onu apar. Bizim evin qabağına mən bunu dəyişim təzədən gəl davam elə. Sən oranı tez bazara qutar ki, biz vaxtı sürətləndirək. Mən bacarıram bu işləri. Mən bəlkə böyüyəndə farmer olum. Ala, bu da 2 dəqiqədən bir özünü tərifləyir. Sən bas banka və. Yox ona. Ay, ay. Balaca cübüş, neynirsən hə burada? Ana, onun üçün bizim 600-700 saat lazımdır işte oyunda. Nə oldu? Nə oldu? Nə oldu? Nə oldu? Heç nə demirəm, yox, heç nə demirəm. Sən can, nə oldu? Neynədin, sən can, neynədin? Ətrafa baxsan görəcəksən. Neyniyim? Ətrafa bax deyə görəcəksən. Görmürəm axı. Bax o əşyalar olan yerə görəcəksən. Deyə mən də gəlirəm. Deyə sən başa düşməyəcəksən. Ana, traktor alın. Ha, traktor məndə deyir, o heç. Traktor o okeydir, o problem deyil. Bu niyə bura gəldi? Nə? Gübrə aparatı. Gübrə aparatı götürməyim. Boynu soxulur. Sən nə xiyar adamsın. Dalımız düşmək yerinə sapı kimi onu götür də. Koy. Qızım, buraları meme kimi davay atarsan YouTube'a. Mən də deyirəm ki, bu tuk-tuk dayanıb gübrə aparatının yanında. Bu necə gəlir bura? Deyirəm sıfırlayanda axı mağaza. Ana Cihan gəlmə, gəlmə. Sıfırlasa Nə olub? Aparatı sıfırlayanda mağazaya gedir, biliyor musunuz? Ay, çip boşalır. Çip boşdur hə onu. Allah, yo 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 boşalmayın, boşalmayın yarısı düzdür. İman traktordan düş biraz spawn onda yanma. Ha? Ay bu da. Traktordan düş yanma Başqa spawn. nə dedi bu? Traktordan düş yanma spawn. Random atdı. Hələ başlayandan 22-23 litr zad gedib ha bu arada. Kanola. O yaxşıdır, tanımıyorum. 1 ton var. Ay ay, traktor hara aparırsan? Ay ki. Ay. Hara aparım ki? Gübrə qutardı ya axırıncı. Xiyar fırladıram da neyniyim? Normal sən. Deyirəm ki, mən axırıncını götürdüm. 250 litr var zəhmi içində. Yəni az işlətdim. Normal işlədi. Neyniyim, neyniyim? Çölə, çölə bıçağı səpələmədim. Əli yaxşısan. Əli deyəsən hələ də yatmayıb. Neçə gündür yatmırsan? 0. Ay aman. Nə içmirsən bu gün? Duşa sayılır. Düşesin içində nə var idi? Nəyin düşesi? Armud. Oy. Üzüm zat deyil də. Ama yox, şəraba deliyecə qədər IQ-m var. Baxma da. Qəzi qurtardın? Həri, həri. Hə, bitirib. Super. Oh. Boşluq qoyduğun yerləri elədin. Eləməmisən axı. Haran ala. Boşluq qoyduğum yerlər deyil, o traktor, özünüz traktorla keçmisiniz. Yo, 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 ucda bir iki dənə. Mən məsələn burada bax, fikir ver. Çökəklik var bura. Al, onu bilmirəm. Bir problem deyil, xırda yerlərdir. Balaca yerlər deyil. Bu səfərlik problem yox deyə gələn səfər oldu. Üst şükür. Nə deyirsən? Olmasın gələn səfər. Sən bir də gəl bura. Gəl bura. Gedib namaz qılmağa gedir. Ümid namaz qılmağa. Gəl bura sən. Namazını. Axşamı qıl. İki Üzümlü sayıdan olar. Heç nə olmaz, heç nə olmaz. Bismillah. Şey kimi deyə, bir dənə niqa var idi, biber yeyirdi. Bismillah deyir. Hə, alfa. Hə. Sən zulmunu. Bura boş qaldı ki. Al, orayı eləməyəcəm. Qaqa, orayı eləməyəcəm. Niyə? Xırda bir yerə görə çox yerə. Hoşuma gəlmədi. Yox da zarafatsız. O boşluğun heç olmaz. Oy, bu Onu nə? tarlaya gəlmək lazımdır. Onu buradan götürüb, bunun iki qatını balaca şeylə eləyə bilər. Oy, belə pox Ay, içi bürü deyə buranı. Onda da sağ künc boş qalır. Səndən Yenə gərək oraya çıxır. çörləyim təzədən. Nə deyirsən sən? İşləyirəm. Gəl ora, gəl ora, gəl ora. Gəl bura sən. Sən gəl bura bir dənə. Hə, nə deyirsən? Sənə gözləyirəm. Heç nə, heç nə, üzrlü söz. Gəlin bir dənə işləyim. Ay bilə. 2 gündür işləmirəm. Bugün ola. Ay. Bura gəl. Bura gəl sən. Bura yiyorum hə. Gördün. Paletlərin qaçdılar. Gördün. Dili tutulur, ben görürəm boyuna. Gördün sözü almalısan qaqa. Mikroskop yox idi görmədim. Saxla gör. Nə deyirsən sən? Lazer tutulur, lazer tutulur, ola. Uzun lazer tutulur. Saxla. Hə. Ola Enes Batur kazandı səni. Kızgın güllerin üstüne düşmüş dolunayım ben. Biz ümumiyyətlə hər gün bu gün qulaq asmamışıq bir dənə. Bəli. Hər gün Manifestin finger snap-nə qulaq asacaq. Abi sizcə nə yemək eləyirəm? Aa, Yumurta onun çörəyi. yeridir. Ronaldo onun ən sevdiyi yemək. Hə? Abi bilirsən nə eləyir? Bildiyin kartofu ipincə kəsirsən lap balaca. Aha. Üstünə də yumurta vurursan. Onu hər gün yeyirəm də onsuz da. Sinə cibri çox yatdım deyə əkindən xarab oldu. Mən də deyirəm niyə hasat olmur? Əklərimiz getdi, hə. O cəhətdən təəssüf ki, yox. Qəzi sən mənə informasiya vermədin, mən də o kimi bastım səni. Mən bilmirdim axı, mən bilmirdim. Hə. Abi 3 günə xarab olmamalıdır amma. Ya məntiqlə fikirləşəndə bir şey 3 günə xarab olmaz axı. Amma öyrənmiş oldu, təcrübə oldu. Belə Heç nə də onda. təcrübə. Neyim abi, heç bilmirdi ki, Arovuzdan bilinə sənin 3 günə xarab olur, yox deyərdiniz. Tez baza keçək onda, gəlin. Konçi də oldu da ola. 16%. O Çıxacaq, 16% olan mən şey elədim. O tarlanı hasat eləyəndə əli şey 3 gün dala verdi deyə şey oldu. Xarab oldu. Gəl min indi. Hara minim ala? Gəl min də olar. Belə mən Hə. gicliyim. Ha, Aç nəyim? qurbağı. Qurbağı aç. Aha. Gözlə görüm. Ay Ay, ay ay ki. vsə. Palet eləmə, palet eləmə. Qəzi aparatın işin için boşaldıqdan sonra o xarabları şeylə də hasat elə ki, təzəsini sonra Edirəm, vaxtı gələndə açə bilək. O xarabları necə tullayacaq bəs? Məncə özü heç dolmayacaq, problem kəsib tullayacaq. Oyunu o avtomatik necə algılayar. Burada yabani ot zad olub. Neyniyim onları? Hə, hə, onlar təmizlənəcək hamısı sən kəsəndə. Əli yoxu götürmür. Hmm. Yarı Gözləmə yarı mən- götürür. Necə yəni yarı-yarı? Üstündən keçəndə götürür. Təkərlərimin izi qalır sadəcə. Gözüm də mən onu bilirəm bilmirəm. Hə, Bizim bu təmizləyir. inandı. Bilmirəm ki, mən də yoxlayacam. Bunu təzə almışam. Budur, budur, budur. Yadıma düşdü mənim. Deyəsən bu 99% budur. O 1%. Deyilmiş. Yoxsa budur? Nasıl yox? Nə mal başa düşmüşəm. Niyə yarımçıq eləyir axı? Yox, ha, bu deyil. Bu salam. Salam. Sən nə şirin şeysən belə. Necəsən qonşu? Əksin nə olacaq görəsən? Mənə bax, Nə deyirdim? Bizim oranı hasat eləyib indi təzədən əkməliyik, hə? Hə. Girdim bura. Ay, bu ya. Nadevsə iman aparat həll eləyir. Hı ilə xəritə açılırmış. Hı ilə. Bu niyə Allah? Nəm? Hı əslində iş oluşduraçır. Səndən böyük bir pul itirmədik, vaxt itirdi. 40-50 min qazancaq yoxsa bu. İbnə eşitdimi? Eşit deyə dedim də. Allah. Gözə biraz saban kiralıyım, 2 qat tez işləyək. Ağa məzələnirəm, bu problem deyil. Sən get digər tərəfə ək, əsas odur. Aşmamız ki, əkim ayı indi. Bu başa şərə kəndirəm, kanal yox. Aç da, o başqa şey. Eləyək. Bir dənə əkilə bilən bir şey varsa seç, uzundan, çox yox. Animasiya keçdisi tutsun. Ay bunun da yesinə. Mən də səni. Allah bu nə? Bu Qazəmər bu necə bacarmısan sən canım? Vallah bilmirəm. Bunu özü də mən eləmiş, mən eləməmişəm buraları. Oranı sən eləmisən İman. Gişdi Allah. Heç, heç. Qolu soxmayır, öz özünə. Mən eləmişəm, zor eləmişəm. İnəyin adı niyə Agnusdur Allah? İman bura gəl. Necələrsən? Aha, traktor. Tıqdıraqdı. At səsim üzərə gəlir, mən elə demirəm onun haqqında. Elə dedin, elə dedin. Qardaş, Chris bilərdi. Aha, traktor dedim. Neysə Qazi, mən həqiqətən vaxt yatdım. Allah sən mənə mesaj yazmışdın. Dünən idi də. Mən yazdım ki sənə bəs 8:30-da gəlirəm farming girək. Sənə yazdım sonradan səndən səs səmir çıxmadı. Sonra bu gün səhər idi, dünən axşam idi, dün bir dənə yatmışam. Atdı. Yes, gözü qaydıram. Bir saniyə. Məncə elə bu çıxışla çıxaq deyəcəydim. Məncə də, məncə də. Çıxma, süd çıxma, südün çıxma vaxtı ilə edib hasadı gözləyəcəm, sonra gələrəm orada. Nədir? Bir də mən yatıb tez yatıb durub hasat vaxtla gələcəm ki, bir də gələndə promo işimiz görürlər. Hə, olar, olar. Sağollaşaq. Ya mən buradayam. Bir Getmək dənə, istəyirəm. bir dənə gir sən canı şeyə, save-ə bax gör qalıb. Səsim getdi. Sən tral, sonra bir əl FC ataq. Gedim Neysə, yemək onda yayını bağlayım da mən. Bağla, bağla. Bağladım sən.